Allahumma salli ala Muhammad wa ala Muhammad a'uzu billahi minash shaytanir racim bismillahir rahmanir rahim Rabbishrah li sadri wa yassir li amri wahlul uqdatam min lisani yafqahu qawli Salam aziz və hörmətli dinləyicilər xoş gördük sizləri bu mübarək Rəcəb ayında Allahdan hər birinizə ona bəndəlik etməyi, səmimana və xalisana ibadət və itaat etməyi və bu ibadət və itaatlərin sayəsində tərəqqi edib kamala doğru addım atmağı arzu edirəm. Allah insanı yaratdıqlarının içərisində ən üstün və ən şərəfətli sə etdi. Hər bir sənət sahibinin hər bir sənətkarın həyatında yaratdığı bir çox sənət əsərləri olur. Amma təbii ki bu sənət əsərlərinin içərisində onun bir əsəri şah əsəri olaraq seçilib təyin edilir. Bütün bu varlıq aləmində, kainatda hər nə görürük, bunlar hamısı Allahın yaratdıqları və Allahın xaniq etdikləridir. Allah bir bu gördüklərimizin yaradanı olaraq öz əsərləri içərisindən şah əsəri seçməyə gəldikdə bu gün bizim hər birimizi özünə valih edən, hər birimizi özünə heyran edən o sütunsuz səmaaları, dağları, daşları özü üçün şah əsəri seçmədi belə ki, bunların içərisində bütün bu kainatın içərisində məhz insanın üzərinə əl qoyub onu özünün şah əsəri elan edir. Və İsra surəsində ehtirama işarə olaraq Allah belə buyurur: "Qolaqad karrəmna bani adam, vahammalnahum fil barri wal bahr, warazaqnahum minat tayyibat." Allah təala Busuranın 70-ci ayəsində buyurur ki: "Biz adam evladlarını həqiqətən kəramət və şərəfət bəxş etdik. Onları alicənab və hörmətli, izzətli xalq edib yaratdıq. Biz onlara kəramət verdik insana." Sonra buyurur: "Bu elə bizim birinci və sonuncu naimətimiz olmur. Bu naimətlər davamlı surətdə olub." Ardınca buyurur: "Və həməlnahum fil-barri vəl-bahr" Sonra onların hər birini həm quruda həm də suda özünə məxsus olan miniklərinə mindirdik, aydaşdırdık. Warazaq nauhum minat tayyibat ve onlara paş nemətlərdən ruzilər verdik. Ve fazzalnahum ala kəsirin mimman xaləqna tafsilah. Sonda Allah buyurur ki, onları yaratdıqlarımızın, yəni insanı yaratdıqlarımızın bir çoxlarından canlılardan, cinlərdən və məl mələklərin bir çoxundan üstün yaraddıq. Bu Allahın insana verdiyi dəyərdir. Digər bir ayədə Fussilat surəsinin 30-cu ayəsində Allah buyurur ki: "Əgər insan bizim dediyimiz kimi həyat sürərsə, bizim qayda-qanunlarımızı, əmr və qadağalarımızı rəayət edərsə, yəni vəcibləri yerinə yetirib haramlardan çəkinərsə, bir sözünə mən deyən bəndə olarsa, onu o qədər yüksəldərəm ki, mələklər belə ona nazil olub ona ürəkdirək verənlər. Fussilet surəsinin bu ayəsində 30-cu ayəsində Allah buyurur: "Ən-nəlləzîne qəlu rabbunallahu süməstəqamu, tatanazzalu əleyhimul məlā'ikə". Şübhsəs səmim qəlbdən Rəbbimiz Allahdır deyib. Sonra da bu sözlərinin və bu iddialarının üzərində möhkəm duran kəslərə mələklər nazil olub deyirlər. Əllâ təxavv və lâ təhznu. Asla qorxmayın və kədərlənməyin. Yəni onlara dünyada hər hansı bir sıxıntı ilə üzləşdikləri zaman O mələklər onlara nazil olub, ürəyidirəy verəndər və boyrallarkı əsla qorxmayın və kədərlənməyin və абширу бил-jennətil latī kuntum tu'adun və sizlərə vədə verilmiş cənnətlə sizlərə müjdə olsun. Göz aydınlığı verinlər. Bu iki ayədən belə məlum oldu ki, Allah insanları bəşəriyyəti yaratdıqda onu kəramətlə xanq etdi. Yəni onu hörmətli aziz və alə canab olaraq yaratdı. Əgər bu insan öz dəyərini bilərsə, öz qədir və qiymətini bilərsə, Allahın istədiyi kimi həyat sürərsə, elə alə məqamlara o qədər yüksələ bilər ki, mələklər ona xidmət etməklə fəxr edərlər. Amma əfsuslar olsun ki, bəzi insanlar bu cür həyat yolunu seçmir. Bəlkə tam fərqli olan bir həyat yolunu özlərinə seçirlər və bu həyat yolunda o Allahın onlara ilk e, olaraq öndə bəxş etdiyi o dəyəri, o hörməti itirib, nəticədə o qədər tənəzzül edir. O qədər dəyərdən özünü salır ki, Allah buyurur, bəzən insanların bir qisminə şeytanlar nazıl olur. Bu Dediyimizə dəlil olaraq Şüara surəsinin 221 və 222-ci ayələrinə gəlin birgə nəzər salaq. Allah Taala 221-ci ayəsində peyğəmbərinə sual verib buyurur: "Hal una biukum alaman tanazzalush şeyatin?" Ey peyğəmbərim, şeytanların kimlərə nazil olmasını xəbər verinmi? söyləyimmi 222-ci ayədə isə buyurur tənəzzəlü ala kulli afakən əsim o şeytanlar hər bir yalan danışan böhtan atan və günahkarlara nazil olurlar baxın ə, nə qədər fərqli insanlardır o bayaqki ayədən Belə bəlli olundu ki, insanlar Allahın istədiyi kimi həyat sürdükdə onlara mələk nazil olur. Lakin Şuara surəsində oxuduq ki, bəzi insanlar Allaha üsyan etmək yolunu tutmağın nəticəsində o qədər tənəzzül edib alçanır ki, onlara şeytanlar nazil olub və şeytanlar istiqamətləndirir. Abdullah ibn Sanan İmam Sadiq alayhi s-salatu vesselamə bir gün sual verir buyurur elmalaikatu afsal am banu adam ağa zan bilmək istəyirəm mələikə üstündür yoxsa adam evladı insan faqal həzrət cavab verir qala aliyn alayhi salam ali alayhi salam cəddim ali ibn al abi talib alayhi salam buyurdu inallaha azza ve jalla ركب في الملائكه عقلا بلا شهوه. الله mələkləri yaratdıqda onlara aql verdi, şəhvət vermədi. وركب في البهائم شهوتا بلا عقل. Heyvanlara isə Allah şəhvət verdi, aql vermədi. وركب في بني ادم كلتايهما Ədam evladına gəldikdəsə, yəni insanlara gəldikdəsə Allah onlara həm ağıl və həm də şəhvət verdi. Sonda İmamiyyə sadəqə alayhissalam insanlarla mələkin hansının digərindən üstün olmasına işarə edib belə buyurur. Fəman gələbə aqluhu shahvatah fehu vexirun min el məlaika Hər kimin ağılı şəhvətinə üstün gələrsə, ağılla hərəkət edərsə, şəhvət ağıla təbə olarsa, onda bu cür insan mələkdən də daha üstün hesab edilir. Wa man ghalabat shahwatahu aqlahu fa huwa sharrun min al bahayim. Amma bir kəsin əgər Şəhvətə ağlını hakim kəsinərsə, şəhvətlə idarə olunarsa, nə ağlla, onda bu insan heyvanlardan belə dəyərsiz olub ansızılmış hesab edilir. Ümid edirəm ki, Allah Taala hər birimizə bizi xalq edən zaman bizlərə verdiyi o kəramətin, o ali cənablığın qadrını bilib onu qoruyub saxlamağa nəsib etsin. Və Allah hər birimizə ağılla həyatda yaşayıb ağlımızı həyatımızda hakim tutub əməllərimizi onun əsasında tənzimləməyi nəsib etsin inşallah. Assalamu alaykum və rahmetullah və bərəkatu.